Ermənistan yenə təxribat elatıb. Aprelin 5-i saat 21:55-dən 23:00-yədək Ermənistan silahlı qüvvələrinin bölmələri Tovuzqala rayonunun Müsürskənd, Basarkəçər rayonunun Aşağı Şorca, Yuxarı Şorca, Günəşli və Gorus rayonunun Əravuz yaşayış məntəqələri istiqamətlərində yerləşə məvqeələrindən, ordumuzun Tovuz rayonunun Əlibəyli, Daşkəsən rayonunun Xoşbulaq, Kəlbəcər rayonunun Yellicə, Zəyliq və Laçın rayonunun Çağazur yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasillərlə atəşə tutub. Öhdən süt qərbində Azərbaycan ordusunun müxtəlif istiqamətlərdə yerləşən bölmələri ümumilikdə 30 dəfə atəşə tutulub.